Şimal bölgəsində son illər yeni məktəb binaları tikilir, təmirə ehtiyacı olan məktəblər bərpa olunur. Təmir olunan məktəblərdən biri də Qax şəhər 2 saylı məktəb liseydi. 43 ildir fəaliyyət göstərən 2 saylı məktəb liseyi bu ildən etibarən əsası təmir və təmir olunub. Təmir işləri artıq yekunlaşıb və məktəb yeni görkəm alıb. Bununla yanaşı məktəb müasir avadanlıqlarla da təchiz olunub. 1000 nəfərə yaxın şagirdi olan 2 saylı məktəb liseydə şagirdlər üçün yaradılan şərait tədris prosesində müsbət təsirini göstərəcək. 3 mərtəbədən ibarət olan məktəbdə 3 dildə Azərbaycan, Rus və Gürcü dillərində tədris həyata keçirilir. Məktəbdə təmir işləri bu il ərzində tam gücünü aparılıb. Bunun üçün təmir işlərinə yetərli işçi qüvvəsi cəlb olunub. Proses zamanı sinif otaqları, dəhlizlər və idman zalı yüksək keyfiyyətli təmir olunub. Məktəbin fasadı xüsusi olaraq rənglənib, həyətindən idman qurğuları quraşdırılıb. Dam örtüyü təmir olundu, fasadı təmir olundu, idman zalı təmir olundu. İstilik sistemi tamamilə yeniləndi, təmir olundu və məktəbimiz yeni dərs ilinə 2022-2023-cü yeni dərs ilinə tam hazır vəziyyətdə təhvil verildi. Qeyd edək ki, Qax şəhər 2 saylı məktəb isə Azərbaycanda 3 dildə tədris aparılan yeganə məktəbdir. 43 illik fəaliyyəti dövründə məktəbin məzunları yüksək balından ali məktəblərə qəbul olub, şagirdləri isə olimpiyadalarda qızıl, gümüş və bürünc medallara layiq görülüblər. İlkin Piranov, Vüsalə Vəliyeva, Space Qax.